Yaxşı həyat yoldaşının xüsusiyyətləri necə olmalıdır sizə görə? Yaxşı həyat yoldaşının xüsusiyyətləri ən az ailəsinə, yoldaşına, uşaqlarına sadiq qalmalıdır, hörmət etməlidir. Yoldaşla birlikdə də uşaqları yetişdirəndə bizim sözləri bir olmalıdır. Yəni, maması A deyib, atası B deyəndə maması deməsi ki, mən dediyim doğrudur, atan səhvdə elə olmamalıdır. Yəni, ikisi də ümumi bir qərar sadıf elə uşağı böyütməlidir. Çünki uşaqlar da hər bir cəmiyyətin izlədiyim inkişafı üçün bir amillərdir, belə düşünürəm. Yaxşı həyat yoldaşının məncə xüsusiyyətləri ən birincisi, məsələn, eyni həyatı bölüşürüksə, belə deyək, ən azından bir-birini başa düşmək qabiliyyəti olmalıdır. Yəni, bu gözəlliyi xarici görünüş, ondan sonra pul, bunlar ikinci planda məncə qalan şeylərdir. Yəni, bir-birinin əsas yaxşı başa düşmək, yaxşı başa düşürsənsə, yaxşı həyat yoldaşının xüsusiyyətləri deyil onlardan ibarətdir, mənim zannimcə. Yaxşı həyat yoldaşının İslamı cəhətdən olacaq da yəqin ki. İslamı cəhətdən baxanda ibadət əhli olacaq, möminə xanım olacaq. Xanım nəzərdə tutulsa, yoxsa bəy? Fərqi yoxdur, yəni sizə görə hər iki tərəf. Bəylər üçün baxanda ibadət əhli olsun, əxlaqlı olsun, tərbiyəli olsun. Gözəlliyi önəmi daşımır həqiqətən. Qəlbində Allah sevgisi varsa, bəs kifayət. Yəni, ən yaxşı həyatda bir-birini başa düşmək, yola getmək, ancaq bu qədər deyəm. Sadiq olmalıdır məncə. Для меня самое лучшее качество было то, что было бы он. Во-первых, добрый. Во-вторых, действительно, то, что называется хаят йолдаши, товарищ по жизни. Обязательно, чтобы помогал, чтобы не был ленивым, чтобы был без вредных привычек. Садик. Садик умалды. Айле бағлы умалды. Евлахтарна. Яхшы хаят йолдаши хусусияты. Gərəkdir ki, o öz həyat yoldaşı ilə hörmətlə davransın, münasibətləri bir-birlərinə uyğun gəlsin, fikirlər uyğun gəlsin, səbirli olmalıdır, həyat yoldaşı ilə mehriban olmalıdır və bir-birlərinin səhvlərinə dözməlidirlər və bu səhvlərin nəticəsində onlar təkmilləşir, inkişaf edir. Yəni sizcə, ümumiyyətlə, ailədə söz sahibi daha çox kişi olmalıdır, yoxsa qadın? Təbii ki, bütün məsələlərə bunu aid eləmək mümkün deyil, amma yəni, əsas aparıcı qüvvənin kişi olacağına inanıram həmişə. Çünki yəni, belə deyək də, bir qatarın necə ki, iki sürücüsü olmur, bir gəminin iki, belə deyək də, düməni olmur, türklər demiş. Bir evin də iki idarə etsin, mənim zənnimcə mümkün deyil. Təbii ki, eyni insanların, yəni eyni məsələlərdə iki insan eyni fikir bildirə bilər, bu normal haldır. Amma əsas olaraq kişinin sözü məncə daha çox keçməlidir. Söz sahibi cəhətindən kişi olmalıdır. Amma ailənin o daxili bəzi xüsusiyyətləri var ki, övlad tərbiyəsidir, filandır. Belə şeylərə qadır üstündür. Son söz kişinin olmalıdır, ailədə hökm kişinin. Bir şey ki, ailədə hökm qadınınsa, o ailə laxtalanacaq. Yəni deyərdim ki, ortaq qərarlar. Məsələn, ola bilər, qadın bir fikri haqlı deyər, onu müzakirə edirlər, həsən haqlısın. Ola bilər, kişi haqlıdır, qadın istəyir. Yəni, bu müzakirə nəticəsində ikisində razılıq olmalıdır. Yoxsa qadın, mən imeni, mən deyən olsa da evdə biraz əlavə söz söhbətlər olacaq, münaqişələr olacaq, o yenə uşaqlara təsir eləyəcək. Allah hər ikisini də, mən xanımı da, mən də kişini də, ikisini də eyni hüquqa malik verib. Amma ki, qərar vermək kişiyə aiddir. Çünki verdiyi qərarın arxasında dura biləcək, bütün təhlükəni qarşılayan kişidir, xanım deyil. Məncə söz sahibi kişi olmalıdır, üstündə kişi də olmalıdır. Subaylara hazırda nə məsləhət görərsiniz? Subaylara ən əsas məsləhətim olardı ki, yəni heç bir qızın yəni, duyğuları ilə oynayıb, yəni ciddi sözlər verib, onların qeyri-ciddi məqsədlər üçün istifadə etməsinlər. Я советую не торопиться, не выходить замуж, лишь бы выйти замуж, лишь бы, чтобы соседи сказали, что замужем, чтобы родственница замужем. То же самое ребятам, чтобы потом в результате разводятся через несколько месяцев. Поэтому я советую, конечно, не торопиться. Məsələtim odur ki, tələsməsinlər. Heç vaxt tələsməsinlər. Çünki bu, bir dəfə getdin, qayda biləcəyin bir yol deyil. Lap qayda boşansan da haqqı üstündədir. Onun haqqını axirətə qədər ödəmək olur. O, ciddi bir məsələ, tədən artıq. Valla, mən özüm subayam, açığını deyim. Yəni, hələ o şeydə deyiləm ki, yəni, subaylara bir məsələt verə bilim. Amma əsas odur ki, mən buna həmişə inanıram ki, cəmiyyətdə məsələn bəzi qadınları, qızları qınayırıq, məsələn filan şeylər elədir, artıq bu qızla evlənmək olmaz. Mən onu məsləhət görürəm ki, həmin o qızlara irad tutduğumuz şeyləri kişilərə də irad tutmağa bacaraq. Bunu bacardığımız üçün həqiqətən də biz həqiqi bir cəmiyyət olmağa bacaracağımıza inanıram.